Hər vaxtınız xeyirli olsun Tural, sizi də tamaşaçıları da salamlayırıq. Bir il bundan əvvəl sentyabrın 27-sində vətən sevdalıları torpaq, millət, bayraq uğrunda şərəfli və müqəddəs yola çıxdılar. O yolda kimisi şəhid oldu, kimisi qazi oldu. Onlar bizim başımızı uca etdilər, biz də hər zaman onların qarşısında baş əyirik. Bugün Azərbaycanın müxtəlif yerlərində şəhidlərimizin ruhuna dualar oxunur, müxtəlif tədbirlər keçirilir. Bununla bağlı Anım günü ilə bağlı dövlət başçısının imzaladığı mühüm müvafiq sənəd də var. Bugün Heydər məscidində də şəhidlərimizin ruhuna dualar oxundu və eyni zamanda qazilərimizin Allahdan tezliklə sağlıqlarına qovuşmasını dilədilər. Hal-hazırda indi Quran ayələri oxunur şəhidlərimizin ruhuna. İndi mən operatorumuz Elşad Heydarovdan xahiş edəcəm həmin görüntüləri tamaşaçılara da təqdim etsin. Gelmiş dedi.